Bismillahirrahmanirrahim. Salam, hörmətli tamaşaçılar. Bir daha xoş gördük hər birinizi. Allahın salavat və salamı, rəhməti, bərəkəti və məğfirəti üzərinizə olsun inşallah. Bugün biz inşallah bugünkü söhbətimizdə xoşbəxtçilik və bədbəxtçilik terminlərini ümumiyyətlə İslam dini nöqteyi nəzərindən izah eləyəcəyi. O da budur ki, səhih və mütəvatir hədislərdən birində Həzrəti Rəsulullahdan, Həzrəti Peyğəmbərdən belə bir hədis nəql olunub ki, buyurur ki, Əs-səidu mən səidə fi bətni ümmi və şəqiyyü mən şüqiyə və yaxud da şəqiyə fi bətni ümmi. Yəni, hədisin mənası budur ki, xoşbəxt insan o insandır ki, artıq ana bətinində ikən xoşbəxtdir. Yəni, xoşbəxt elə ana bətinindən xoşbəxtdir. Bədbəxt insan da o insandır ki, elə ana bətinində ikən bədbəxtdir. Burada ortaya belə bir sual çıxır ki, deməli, İnsanın xoşbəxtçiliyi və bədbəxtçiliyi öz seçimi deyil. Və yaxud da heç də öz problemi deyil ki, insan bu dünyada bədbəxt olur. Və yaxud da özünün üstünlüyü deyil ki, insan bu dünyada xoşbəxt olur. Hədisin ilk məzmunundan, ilk zahiri məzmunundan bu cür başa düşülür. Mən istəyərdim burada ilk öncə mövzuya daxil olmamışdan və hədisi izah eləməmişdən öncə xoşbəxtçilik və bədbəxtçilik terminini ümumiyyətlə bir izah eləyək. İslam dini nöqteyi nəzərindən götürsək, iki növ xoşbəxtçilik və bədbəxtçilik var. Bir xoşbəxtçilik, elə zahiri dünya xoşbəxtçiliyi və bədbəxtçiliyidir. Bir insan əgər bu dünyada xoş güzaran keçirirsə, xoş yaşayırsa, bir insan bu dünyada problemsiz və başına o bədbəxt hadisələr gəlmədən yaşayırsa, zahiri görünüşdə bu insan elə xoşbəxt insan hesab olunur. Necə ki, Allah-u Teala Həzrəti Peyğəmbərə xitabən buyurur ki, Mənzəlnə aləykəl Qur'anə li təşqa. Ey Peyğəmbər, biz bu Qur'anı sənə ona görə nazil eləmədik ki, sən özünü çox zəhmətə salasan, özünü belə nəcür deyimdə çox problemlərə salasan. Burada həmin o təşqa, həmin o şəqi sözündən istifadə olunub ki, yəni insanın bu dünyada çox problemlərə düşməsi, insanın problemsə yaşaması özü bir bədbəxtçilik əlamətidir. Və yaxud da ki, başqa bir yerdə buyurulur ki, فَلَا يُخْرِجَنَّكُمَا مِنَ الْجَنَّةِ فَتَشْقَى Allah-u Teala Hazreti Adem ve Havva'ya xitaben buyurur ki, sizi, həmin şeytan sizi cennetten çıxarmasın, yani aldadıb çıxarmasın sizi cennetten ki, fəteşqa, bədbəxt olarsınız. Yani cennet özü bir rifah ve gözellikler məkanı, bir insanın her bir bu dünyada ne istiyorsa o cennette artıqlaması ilə olan bir yer, rahatçılıq yeri. Bu dünya isə zəhmət və problemlər məkanı. Yəni, bu dünyada problem yaşanmasını Allah-u Teala özü bir bədbəxtçilik olaraq qeyd edir. Və yaxud da Həzrət Peyğəmbərdən bir hədisdə buyurulur ki, Min səadətil mər'i si'atu dərih və min şəqaihi ziqu dərih. Buyurur ki, kişinin xoşbəxtçiliklərindən biri də odur ki, geniş evi ola. Geniş evi olması kişinin xoşbəxtçiliyidir. Kişinin bədbəxtçiliklərindən biri də odur ki, evi darısqal ola. Təbii ki, bunun da özünün xüsusi mənaları var. Niyə belə deyir? Təbii, burada söhbət kasıblıqdan, varlıqdan getmir. Ancaq bir insanın evinin geniş olması, təbii ki, imkanatının da geniş olması deməkdir ki, bu da özü bir növ Peyğəmbərin hədisində də zahiri xoşbəxtçiliklərdən hesab olunur.
bir növ xoşbəxtçilik də dini nöqteyi nəzərindən qeyd olunur və həqiqi xoşbəxtçilik hesab olunur. Bu da insanın mənəvi xoşbəxtçilikdir. Əgər bir insan bu dünyada hidayət yolundadırsa, bir insan bu dünyada haq, həqiqət, din yolundadırsa, bu insan dini nöqteyi nəzərindən xoşbəxt insan hesab olunur. Əksi, əgər bir insan bu dünyada azğınlıq və tüğyan yolunu seçibsə, zəlalət yolunu seçibsə, zəlalətə düşübsə, bu insan bütün dünyanın maddi imkanatı onun ixtiyarında olsa belə, bu insan bədbəxt insan hesab olunur. Baxmayaraq ki, nə qədər dünyanın bütün imkanatına malikdir. Ancaq mənəviyyatı putsdursa, zəlildirsə, tuğyankar və zəlalət yolundadırsa, bu insan dini nöqteyi nəzərindən xoşbəxt insan hesab oluna bilməz. Necə ki, Qur'an-ı Kerimdə buyurulur ki, Səmud qovmunun haqqında buyurur ki, Kəzzəbət Səmudu bi dağvəhə idin bəətə əşqahə. Buyurur ki, Səmud qovmu o dövrdə, yəni ki, peyğəmbərlərini, öz peyğəmbərlərini təkzib elədilər və onların ən bədbəxti ayağa qalxdı. Yəni bir ayənin içərisində bir, yəni ki, bir fraza var, bir yer var ki, eyni bunu deyək ki, onların ayağa qalxdı, ən bədbəxti danışdı da belə deyək. Burada da bir növ baxırıq ki, bədbəxtçiliyi sırf olaraq elə maddiyyatda görmür Qur'an-ı Kerim. Bədbəxtçiliyi elə bəzən də, daha doğrusu həqiqi bədbəxtçiliyi zəlalətdə görür. İndi qaydaq Hazreti Peyğəmbərin o buyurduğu mütəvatir və səhih hədisə ki, Əs-səidu mən səidə fi bətni ummi və şəqiyyü mən şəqiyə fi bətni ummi. Xoşbəxt ana bətinində xoşbəxt olan şəxsdir, bədbəxt də elə ana bətinindən bədbəxt olan şəxsdir. Bunun mənasını nəcür izah eləmək olar? Deməli, o dövrdə, öz dövründə İbni Əbi Omeyr adında bir nəfər İmam Musa Kazım əleyhissalama sual verir ki, Ya bunə Rəsulullah, bu hədisin mənasını biz nəcür başa düşək? Doğrudan mı Allah insanı ana bətinindəykən xoşbəxt və bədbəxt yaradır? Cavabında İmam Musa Kazım əleyhissalam buyurur ki, Əşşəqiyyü mən alimallahu və huvə fi bətni ummi ənəhu səyəməl əmaləl əşqiyyə. Bədbəxt o insandır ki, Allah bilir ki, onun ana bətinində olduğu zamandan Allah bilir ki, ənəhu səyəməl yəməlu əmaləl əşqiyyə. O bu dünyaya gəldikdən sonra Allah bilir ki, o ana bətinində olduğu dövrdən Allah bilir ki, o bu dünyaya gəldikdən sonra bədbəxtlər kimi əməl eləyəcək, həyat sürəcək. Yəni, o baxmayaraq, düzdür ki, öz seçimidir. Allah insana ağıl verir, Allah insana düşüncə verir, Allah insana hidayət və zəlalət yollarını göstərir. Ancaq seçim təbii ki, insanın özü əlindədir. Allah insanı məcburən nə hidayətə, nə zəlalətə düçar eləmir. Seçim insanın öz əlindədir. Allah əgər insanı məcbur eləsə, onda ağılın heç bir mənası olmazdı. Allah insanı məcburən hidayətə və zəlalətə sürürləsə, onda qiyamətin və sorğu sualın, haqq hesabın heç bir mənası olmazdı. Ona görə də ancaq Allahın elmi sonsuzdur. Allahın elminin heç bir məhdudiyyəti yoxdur. Allahın elmi o dərəcədə sonsuzdur ki, insan ana bətinindən ta bu dünyada sonda insanın cənnət və yaxud da cəhənnəm əhli olması belə Allaha məlumdur. Allah bilir ki, bu dünyada o hansı yolu seçəcək. Allah bilir ki, o bu dünyada nə cür yaşayacaq. Allah bilməsə bunu Allaha nöqsan olar. Allah bunu bilməsə Allahın elminə nəqs olar. Ona görə də Allah bilir, necə ki, İmam Musa Kazım əleyhissalam buyurur ki, o şəxs ki, ana bətinində artıq ana bətinindədir, Allah bilir o dünyaya gəldikdən sonra pis əməllər yəni törədəcək. Ona görə də bunun ana bətinində olaraq bədbəxt o insan olduğunu Allah bilir. Və yaxud da ki, وَالسَّعِيدُ مَنْ عَلِمَ اللَّهُ وَهُوَ فِي بَطْنِ اُمِّهِ اَنَّهُ سَيَعْمَلُ اَعْمَالَ السُّعَدَى
və əksi. Xoşbəxt ana bətənində xoşbəxt hesab olunan o insandır ki, Allah bilir o bu dünyaya gəldikdən sonra səadət yolunu tutacaq. Bu dünyaya gəldikdən sonra xoşbəxt insanların cərgəsinə qoşulacaq və xoşbəxt insanlar kimi əməllər eləyəcək. Yəni, sonda da cənnətə və yaxud da cəhənnəmə getməsini yenə Allah bilir. Yenə öz seçimidir bəndənin, ancaq Allah bilir. İndi burada işgal və nöqsan tutanların cavabı budur ki, bəzilər ki, deyir ki, ana bətinində bir insan bədbəxtdirsə və yaxud da xoşbəxtdirsə də insanın heç bir ixtiyarı qalmır. Nəcür olur da? Cavab budur ki, Allah insanı yaratdı. İnsana yolla ağıl verdi, düşüncə verdi, insana yolları göstərdi. Və bilir Allahın elmi var buna ki, sonda insan hə nə cür yol gedəcək? İnsan Allah müdaxilə eləmir. Allah müdaxilə eləmir. Təbii ki, bəzi istisna məqamlar, bəzi məqamlar istisna olmaq şərti ilə Allah müdaxilə eləmir insan həyatına. İnsan faili muxtardır. İndi Allahın bilməsi, Allahın elminin olması o deməkdirmi ki, bütün bunları insanı məcbur eləyir Allah, xoşbəxt və yaxud da ki, bədbəxt olmasına. Deyir, Allah insanı yaradır, sadəcə olaraq yolu göstərir, ağıl verir, düşüncə verir və nəfs də insanda mövcuddur. İndi insan ya nəfsinin qulu olur, ya ağıl düşüncə və iman təfəkkürlə gedir Allahın qulu olur. Bu ikisinin arasında seçim eləmək insanın öz ixtiyarındadır. Allah Taala insana nəfsi verir, ancaq nəfsdən gələ biləcək bəlaları da insana tanıtdırır. Nəfsin bütün çirkinliklərini də insana göstərir. Nəfsi verməklə yanaşı. Hələ nəfs olmasaydı, şeytan olmasaydı da onda insanın üstünlüyünün mənası nə idi? Bir insanın cənnətə gedib, birinin cəhənnəmə getməsinin nə mənası olardı? Yəni, onda bir insanın kamal dərəcəsinə yüksəlməsinin nə mənası olardı və yaxud da başqa bir, necə ki, Allah Quranda buyurur ki, insan var, eləyə bilər ki, insan mələklərdən üstün olsun. Və yaxud da bəzi insanda var ki, necə ki, Quranda buyurur ki, ulaike kəl-ənəm bəlhum əzəl. Bəzi insanlar var ki, heyvan kimidirlər, hətta heyvandan aşağı səviyyədə. Yəni, biz dediyimiz kimi, əgər insanın özünün heç bir seçim imkanı olmasaydı, onda bu mərtəbələrin bu kamal sifətlərinin, bu insanın bu yüksəlişinin və yaxud da ki, tənəzzülünün heç bir mənası olmazdı. Qiyamətin, sorğu, sualın, haqq hesabın heç bir mənası olmazdı. Onun görə də əzizlərim, bəli, Allah mütəal insanın gələcəyini bilir, insana yolu göstərir, ancaq bu yolu getmək insanın özündən asılıdır. Və yaxud da Allahın bilməsi, ana bətinində insanın xoşbəxt və yaxud da bədbəxt olacağını bilməsi heç də o demək deyil ki, insanı Allah bu yollara məcburən sürüklüyür. Xeyr, seçim insanın özündür. Bəli, hörmətli tamaşaçılar, inşallah gələcəkdə bu cür bəhslərimizin davamı, verilişlərimizdə inşallah davam eləyəcək. Hər birimizdən iltiması dua varımızdır. Allah hər birimizə yar və yardımcı olsun inşallah. Çox sağ olun, gələn verilişlərdə görüşmək ümidi ilə. Və salamu aleykum və rəhmətullahi və barakatuhu.